Bəli Zaur bəy, eşidirəm. Hər vaxtınız xeyir olsun. Təranə, maşallah olsun. Nə tez getdin, çatdın. Sehirli çubuğun mu var sənin qız? Bizimlə səndə işləyirik Zaur bəy, operativik ona görə. Əhsən. Xoşum gəlir sənin belə cavablarından. Ürəyim açılır. Çünki o qədər belə adekvat reaksiyalar var ki səndə. Maşallah olsun. Bu da uzun illərin peşəkar jurnalistikasına söykənən bir addımdır təbii ki. Eşq olsun ki, mən belə peşəkar insanlarla çalışıram. Təranə, Sevinç, Faiq, mənim dəyərli komandamı alqışlayın ürəkdən zəhmət olmasa. Bir çay gətirsəniz, o birsilərinin adını çəkəcəm. Xahiş edirəm. İndi oradan elə bizim adımızı necə çəkməm, boğazım quruyur. Çay gətirin, ondan sonra o birsilərinin adını çəkin. Hamınıza təşəkkür edirəm. Hamınız mənim qardaş bacılarımsınız, əzizlərimsiniz. Valla mən bu komanda ilə işləyəndə söylürəm ki, bax Elbrus salamlayıram hamınızı, mən Qafqazı salamlayıram, Famildi, Sənandı, İlçindi, montajçılarımız Zahirdi, Rahildi. Çox sağ olun, hamınıza təşəkkürümü bildirirəm. Və mən həmişə deyirəm, mən iclas edirəm hər səhər gələndə Gülbəndimizə təşəkkürümü bildirəm burdan. Deyirəm ki, uşaqlar, fikirlərinizi deyin. Siz rəylərinizi deyin. Burada bir avtoritarlıq yoxdur ki, mən dedimsə bu olmalıdır. Jalə, təşəkkür edirəm. Mən deyirəm, siz fikirlərinizi deyin. Sizin fikirləriniz mənim üçün çox önəmlidir. Mütləq deyil ki, mən nəsə deyəcəm. Bizim aramızda rəhbər-işçi münasibəti yoxdur. Dost, qardaş, bacı bir münasibəti var. Yanaşmasıdır. Çünki əsl lider ancaq bu cür davranır. Siz var olun, uşaqlar, var olun, var olun. Mənim pafosdan uzaq balalarım. Teatrdan uzaq balalarım. Səhnələşdirmədən uzaq balalarım. Heç vaxt bunu öyrədə bilmədiniz, öyrənmədiniz. Maşallah olsun sizə. Xüsusilə Elbrusla Təraniyə demək istəyirəm bunu. Eşq olsun sizə. Buyur Təranə, buyur, buyur. Zaur bəy, biz hazırda Goranboy rayonunun Nizami kəndindəyik. Bəli. Dünən verilişdə taleyini geniş müzakirə elədiyimiz Azadəyə görə gəlmişik. Bax, gördüyünüz o ev onun ər evidir. Dünənləri Azadə qaynanasının dediklərinə sustu. İndi bilmirəm, canlı Efrin həyəcanlıydı. Yəni, nəyəsə səbr elədi, sustu. Amma yol boyu mənə uzun-uzadı danışdı. Və mən onunla yol boyu bir xəbər eşitdim. Daha doğrusu, mənə bir məsələ haqqında danışdı. Çox üzdü məni bu. Onu mən birazdan deyəcəm. Amma icazənizlə, mən istəyirəm, biz onun ər evinə gedək. Gəl, Azadə. Nə iş keçirirsən, ümumiyyətlə? Bir sevinirsən mi qayıtdın evə, yoxsa? Sevinirsən, onu da gedək. İnşallah ki, bu sevincin sona qədər olar. Amma nəyə fikir verdim? Bu evə giriş iki yerdəndir, Zaur bəy. Orada giriş iki yerdəndir. Azadə, sən niyə belə? Buradan da giriş var, oradan da giriş var. Ayrı qalıq, ona görə. Ayrı geri, yəni siz bir evə iki yerdən girişsə, elə? Hə. Sənin yolun ayrıdır, onlarınki ayrıdır, qapı ayrıdır. Hə. Niyə? Elə, nə bilim? O vaxtdan lovdur. O vaxtdan. Yəni sənin vaxtında olmuyor. Yox. Amma keçək içəri, görək bizi necə qarşılayacaqlar, görək gəlinləri necə qarşılayacaqlar qaynata ilə qaynana. Salam əleyküm. Necəsiz? Bizimlə sən verişindən gəlmişik. Yaxşı gününüz olsun. Yaxşı gününüz olsun. Siz qaynatasısınız, Azadə xanımı? Bəli, mən qaynatasıyam. Adınız? Mənim adım Niyazdır. Yaz kişi, sevinmədiniz, gəliniz gəldi, bir nəvəni zöhbədi seç. Mən nəvəmi döpürəm, hamısını öpürəm. Təzə evdir, yaşasınlar da, qaçmasınlar bu evdən. Bu evdən nesə dəfə qaçmaq olar? Sağ olun, sağ olun. Ay, Validə xanım, eləmi? Aha. Laf yaxşı. Validə xanım, bax belə mehriban münasibət göstərdiniz. Bən nə baş verir? Gəliniz niyə evdən gedir? Adam hər gün o qədər öpülsəydi, şu evdən qaçardı. Gətirən evdən gedir, öz anası burada evdən gedir. Təşəkkür öpərdiniz də, kameran qabandı. Gedir, o küçələrdə elə bir böyük. Amma valla yolda mənə deyir ki, bax qaynatam da yaxşıdır. Həyat yoldaşımla da razıyam, belə çıxsın həbsxanadan yenə mehriban yaşıq. Amma Validə xanım deyir, mənə imkan vermir də. Valla yaxşı günlə gelir. Yaxşı gündə olsa, yaxşı yaman günlə. O görüb görəcəyi öydən getməkdir. Yenə gedəcək. Bax, deyil, bax, 7 aylıq deyil, ham.
Dayan ATV'nin yolunu tanıdı. Hər vədə onu bir həftədən sonra orada siz taparsınız, gəlin mana deyirsiniz, deyirsiniz. Geranboya gedir, Gəncəyə qaçır, Xoyluya qaçır, Qaradağlıya qaçır. Mən bu yüzdən məhliyə gedirəm, gedirəm məhlədə işləyəm, gəlirəm Kazayda o yüzdən qaçır. Bütün qonşulara gedir. Niyə bir soruşmursunuz, ay gəlin, niyə qaçırsan, hara qaçırsan? Deyirsən, deyirsən, var. Deyirəm, niyə dilənsən, oradan buradan paltar gəlir. Var, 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 yox, yox, gəlin, gəlində problem var, yalan deyir. Dəmir deyirsən, imkan yoxdur, deyirsən, imkan yoxdur. Bilirsiniz nədir? Bir qismət yeməkdə yesək, and olsun Allaha, onun özünə əgər de, şey eləməsək ki, onun o balasına, kızda körpəsinə, var. İki dənə körpə balası var. Ümumiyyətlə, biri də evdə də pis mənada qaçmır, sadəcə olaraq çıxır gedir evdən. Fadə xanım, mən sizə hörmətlə yanaşıram, səmiliyinizə də inanıram. Amma 7 aylıq hamilə qadın niyə küçələrə düşüb dəmir yıxsın ki, onu nə vadar eləyir? Deyirəm, niyə gedirsən, özü gedir qadın hanım, özünün idimi odur, idimi odur. Evdə bax, yoldaşı kapasa dalı, yemək dalı, pişirir. Bax, niyə küçəyə düşüb dəmir yığır da, bax, bir dən o mənə maraq. Özü yığır da, idim odur, paltar yığır, dəmir yığır, əqqav yığır. Niyə də, niyə üçün? Bir günlə, bilmirəm, satır özü deyir ki, cimlə qoy. Gedir, bax, bir dənə papirsə, bir dəfə magazinə gedir. Bezə. Bezə gedir. Bir dəfə... Bezə almazsan ürəyimiz, uşaq, bəs o körpəsi var. Deyim da, bir dönür, bir dəfə gedərlər bazarğa eləyərlər, gələrlər evə də, qadığım. Bu elə bir ki... Bir dənə semşkiyə də bir gündə 5 dəfə gedir. Magazinə bir gündə 5 dəfə gedir. Problemdir də. Bu problemdir də. Bunu həll eləmək lazımdır. Buna psixiatrla yanaşmaq lazımdır. Psixoterapevt lazımdır. Uşağa görə qaçmaq haqqı. Uşağa görə ki sən. Hə, qurun haqqı. Bax, niyə dəmir yığırsan? Qaynanan deyir ki, sən belə... Pampes, mən imkan yox pampes almaq qurun haqqı. Deyirəm, imkan yox pampes almaq mamın görü. Qurun haqqı. Bax, indi biz... Oğlanlardan, kişilərdən onun üstündə neçə dönüş mən dalaşmışam. Neçə əldisin evinizdə gəlindi o? Bu, Muradın neçə yaş var ya sən? Dedi 8-di də. 8, Muradın... Yox, mən ailəni qınamıram. 8 olur da, ikinci sinif 8 yaş olur. Gəlin özü də qınamırdı, demirdi mənə pislə. 8 ildir qaçır da deyirsiniz, gələn gündən qaçır. 8 ildir niyə bu evdədir, əgər o qaçırsa, düz belə... Uşağı var evdə, ben eynəməliyəm, mən oğlum deyirdi ki, ayrısını gətirsin. Dedi, uşağımın öz anasını gətir. Yol boyu tamam başqa şey deyirsən. Gətir. Mən öz getdim, gətirdim ki, böyük oğlumu mən saxlamışam. Qırlı vaxtı. Balisədə qoydu, gəldi bura. Balisədə qoydu, gəldi qadınam. Elə bir gətirdik, gəldik. Gətirdik, gəldik balisədən. Bax, sən nə deyirsən? Bax, görsün. Balisədən gətirən bir gündən qaçdı bu. Getdi oğlanları şəhərə saldı. Kişilərdən pul istəyir. Onu da hansı qaynana götürə bilər qadın alım? Valide xanım, heç kim heç kəsdən pul istəməz. Əzimə gəl ehtiyacı olmasa da. Yo, yo, yo. Bunun nə qədər ehtiyacı da var. Nağar, yoldaşı. Yoldaşı bunu qoymur. Üzr istəyirəm, görüm nə deyir. Yox, qurun haqqı. Ehtiyacım var ki, istəyirəm qurun haqqı. İmam, bunun canı üçün ehtiyacım var ona görə. Bax, sən həyat yoldaşın işləsin. Əli var, qolu var. Kömək eləsin də qaynənəsinə. Eləmir, qadınam. Deyirəm, niyə dilənsən? Deyirəm, mənə belə lazımdır. Deyirəm, mənə belə xoşdur. Deyirəm, niyə dilənsən? Deyirəm, mənə belə xoşdur. Xoş deyil, qurunaq. Uşağa görə imamız da. Qadınam, bunun anası yoxdur. Siz bez o yolda mənə dedi. O dedi ki, mən bətnimdəki körpəni uşaq evinə vermək istəyirəm, körpələr evinə verəcəm. Oğlu yoxdur, deyib, aparmışıq, eltim, o böyük gəlinim getməyib onunla. Deyib, böyük gəlinim getməyib. Kimin qolu yoxdur? Uşağın deyir, qolu yoxdur. 103-ə buradan. Qolu yoxdur uşağın bətnində. Uşaqda problem var, körpədə. Qolu yoxdur, yox, deyir, uşaq deyir, şikəst olacaq, mən bilməm, nəyədən olacaq. Ona görə körpələr evinə vermək istəyirsən? Yox, yox, imkan yoxdur ona görə. Bətnindəki körpənin bir qolu yoxdur deyəsən. Sən yoldaşın icazə verər ki, sən onu doğub. O körpə, bəli, uşaqda problem var, körpədə problem var, eləmi? Elə deyirlər, hələ bilmir də, onunla bilmir. Özü, bax, onu deyir. Ona görə verirsən körpələr evinə problem. İmkan yoxdur ona görə. Tərənə, sən yerləşdir onları evlərinə, bir keçsinlər evə keçin, baxaq bir dənə. Bəli, bir gedə evə də baxaq, gəlin gedə evə də baxaq. Bir yerinə yurduna baxaq görək, bu haradan qaçır, niyə qaçır? Uşaq bundan nə tərbiyə götürəcək? Onu təksir, o təkir fikirləşməməli də. Əzim, onun üçün oğlunuz da fikirləşməli. Qadan ağam, oğlu türmədədir, qadan ağam. Nəyəsə tutulub oğlu? Alimentə görə. Alimentə görə, bəs birinci evlilikdən onu alimenti ödəyə bilməyən kişi üç uşağı nə edir? Bax, üzr istəmə, sual var. Mən onu sual verəndə, maqatı dedi, paxırlığından. Analığı da dedi ki, nə edirsən? Dedi, paxırlıq çəkir. Anamlığımın uşağı yoxdur, deyə paxırlıq çəkir. Keçək evə, icazə versiniz. Gəlin, gedək. Bax, qadınam, buradan belə yarı bölmüşəm. Bax, o sürmək var ya, kurma. Onun yanından, onun yanından. O yüzü mənimdir, bu yüzü vermişəm bunları. Biri otaq onundur, bizim evi də çəkin, bunun evini də çəkin. Elə birinci... Hər şey bölmüşsün. Hər şey bölünülüdür, ayrıcadır.
orada da. Ne bölürsünüz ki, bir yerde olmur? Mənim oğlum deyir ki, mənim gətirdiyim yoldaşlarım, böyük oğlum belə deyir. Mənim gətirdiyim deyir uşaq, qadın bəlkə ac qalır, bəlkə susuz qalır, bəlkə günortaya kimi yatır, bəlkə axşama kimi yatır. Sən qarışma bizim işimizə. Oğlunuz deyir, sən qarışma. Qarışma, mən də qarışmıram. Deyərim ki, soymayın. Yox, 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 yox. Yox, üzr istəyirəm, mən ayaqqabını girə bilmərəm evə. Bir dəqiqə, mən ayağımı soyunacağım. Belə, işıq yoxdur. Bir dəqiqə, xanım, işığı yandırardıq. O pəncərələrlə bağlanıb. Sən evində, sən otağında. Sən otağında. Yəni, sizinə ki, evi pin saxlayın. Ma, buralar təmiz verirsiniz. Nə var, nə tər qorx gedib, sən gələcədir. Və çöldə yağışın qabağında gətirib içəri döymüşəm. Töymüyüm, qadadan patar içəri. Yaxşı qabağında ta yaxşıdır, çöldə idi, düzdə. Ev təmizdir, evi gəl, yan deyirsən ki, qoy, gözündəki ev deyə görüm, nağar içim, qadam çöldən yığıb yaxşın qabanda oğlunu gətirib tökür burada. Bu nədir, bax, bu üzüksən, bu nədir? Bir dəqiqə, bu. Patarları, uşağın patarları. Gətirib çöldən yaxşın qabanda çəv tövmüşəm, nəfis deyiləmişəm. Ay Tərana, o pəncərədə şişə falan var, heç olmasa. Bax, qaynanan deyir ki... O pəncərədəki o kağız parçalar nədir, onu bir çək görək, nədir o belə? Pəncərə var, bəli. Bütün şişələr də salamat, bəli. Yorğan üzü kirlənir, hədəni. Yorğan da vermişəm, döşək də vermişəm, balış da vermişəm. Üzü kirlənir bu. Apar məhlənin ortasına toluyur. Məhlənin ortasına da ağlı kəsməyəndə gördü, yuyamır. Pişqanı çəkir altına. Sonra mitir kirlənir. Mitilir də sökür. Ay, Valide xanım, indi bu gəlin deyirsən bir dənə yaxşı cəhəti yoxdur da, tamam belə. Ay, qadığım, valla qaşmaqdan başqa yaxşı cəhəti yoxdur. Nə uşaqlara baxır, nə də heç nəyə baxmır. Bax, siz necə biləyib? Bir qaşmaqdan başqa yaxşı cəhəti yoxdur. Sənə sərf eləyən cəhətidir də qaşmaq. Bax. Mənim nəyim lazımdır? Mən bugün varam, qadınam. Qadınam, qoy mən səbəb üçün bir üzr sizdən böyüksüz bağışlayın sözü kəsəm. Bax, indi bir dünənəri mənlə telefonla danışana dediniz, ay Allah, nə yaxşı gəldi, çıxdı, tapıldı, düzdü. Bax, gətirmişik də, Zahar bəy dedi ki, aparaq onu, gətirmişik bizə pənah gət. Sənə qəbul eləməsəydim, əgərim bunu. O yoldaşı gedib ayrı qadır. Bilirsiniz mənə nədir? Qoy mən deyim. O indi susur. Amma yol boyu dayanmadan Bakıdan görən boya kimi danışıbdır mənə. İnanın. Deyir ki, evdə kartof qızardır, məsələn, yemək bişirir. Bez almır. O gündən bişirəndə, o gündən bişirəndə vermədə deyir mənə ki, mənim kartofum. Onu qapaqla döyür, qapaqla. Döməmişim onu çıbaq. Böyük oğul. Yox. Qırlı, qırlı. Ha, mücahmat olanı. Hansı uşağı? Bax, o ikinci sınıfa gidəni. Mən sizə bir sözüm, bu xanımda böyük oğluna qarşı heç bir sevgi yoxdur. Bilirsiniz nədir? Deyir, onu öyrədirlər, o məni təhqir edir, mən də onu sevmirəm. Adına ad deyir, şomazına ad deyir. O uşaqdan soruc, denə sənin anan kimdir? Mən o sual düzgün deyil, ana anadır, necə kimdir ana? Sana deyirəm, dava kimi yox, dava kimi demirəm. O uşağa deyir ki, sənin atan ayrısıdır. Ayrısıdır. Hansı qadın onun uşağı vardı, xanım? Oğlunu da... Vardı, xanım, qurba, hansı qadın uşağı onu deyir? Oğlumu da örgədim, atamın canı ki, deyirəm. Ölə mənimizin qoraqı yaxın durur. Çağır, soruş ki, bilindim ki, bir də çağır. O çağır da o nə bilir ki, onu... Yox, indi mən belə uşaq üçün siz bir yerdə yaşaya bilməyəcəksiniz. Yə, yox, ev ayrıdır, mənim qadınam. Yemək də verəcəm, içmək də verəcəm. Mən kiməm ki, mən oğlumun yanına... Yəni, bu, mən belə başarışmı, onu ayrı batıblar ora. O evin içərisində qalır, orada ac qalır, susuz qalır, nə qalır, heç bir əhəmiyyət verilmir. Bu da hər dəfə evdən qaçır, gedir, dəmir-dümür yığır, oradan-burdan toplayır ki, gətsin, satsın, balalarına yemək versin. Yox, indi hər nədsə ayırıb veriblər də, indi ki, onların imkanı ona çatır. Tərənə, mən belə başa düşdüm. Çünki o evə yemək, içmək, o qadına nəsə bir dəstək olsa, o heç vaxt balalarını oradan qoyub qaçıb getməz. Yəni, burasını da öyrənək. Elə deyirik, psixoloji problemi var, qaçır. Psixoloji problemi var, qaçır. Adamı orada bir yemək, içmək yiyə bilmirsə, necə qaçsın? Burada nə vəziyyətdir? Burada elə bil ki, sevgi bölünüb. Məsələn, nənə böyük nəvəsini xoşlayır, yəni sevir oğlunu. Bu qıza, bu ana bağlıdır. Ana deyir ki, mən ölərəm, bax, bunu verim, yəni uşağımdan imtina eləməm. Amma böyük oğluna ananın zərrə qədər sevgisi yoxdur, bax. Özünün eşidir, özü mənə yolda danışıb. Bətnindəki körpüyə də ananın sevgisi yoxdur. Bəli, Zahar bəy, sizə eşidirəm. Buyurun. Zahar bəy, biz gəldik Nizami kənd icra nümayəndəliyinə.
burada ətraflı söhbət oldu, kənd bələdiyyəsi ilə görüşdük, icra nümayəndəsi ilə görüşdük, ətraflı söhbət oldu həm Azadə ilə, həm onun qaynana və qaynatası ilə. İndi hazırda müsahibim kənd icra nümayəndəsi Elvin Musayev. Buyur. Elvin müəllim, bax bu problemi necə həll eləyək ki, bu xanım bir müavinət alsın və nəhayət, yəni gedib küçələrdə dəmir yığmasın, elə belə deyək. Bəli, Təranə xanım, biz çalışacağıq ki, imkanın salahiyyət çərçivəsində, onun sənədləşməsində də sosial yardım ya müavinət dövlətdən, bilirsiniz ki, o Əmək və Əhalinin Sosial Nazirliyinə baxır o işlər, amma biz də bir icra nümayəndəsi olaraq çalışacağıq ki, onun sənədləşməsində nə imkan var, nə köməkliyi var, eləyəcəyik ki, Azadə xanım yəni müavinət alsın və öz ailəsinin uşağı dolandırsın. Mən bilirəm ki, bu problem indiyə kimi ona görə mövcud olub ki, ər-arvad arasında rəsmi nikah yoxdur, yəni. Bəli, bu da təbiidir, onların rəsmi nikahları yoxdur, bu səbəbdən də o çətinliklər yaradır, amma biz indi nə imkan varsa biz kömək eləyəcəyik sənədləşməsində, digər işlərdə indi. Əgər qanuna uyğun ona məhvəhanı sosial müdafiəsi nazirliyi baxır, biz də əlimizdən gələn köməkliyə edəcəyik ki, o öz həllini, problemi öz həllini tapsın. Təşəkkürəm Elvi müəllim, minnətdaram sizə və Zaur bəy, bax, Validə xanım da yanımdadır, Validə xanım da deməyə sözü var, Validə xanım, buyurun söz. Bir çəksiz, söz sizin olmalı, buyurun. Zaur bəy. Baxın ora deyin. Zahar bəy, mən öz söz verirəm ki, mən Məmməd Ovazaydə öz gəlinimi, nəvəmi saxlayacam. Qoymaram ki, imkanım çatdığı qədər heç ara getsin. Dönə-dönə getdiyinə baxmayaraq, yenə də öz nəvələrimin xətrəsi üçün qəbul edirəm gəlinimi. Gəlin hanı bəs, gəlin hanı bəs, Təranə? Barışıram. Gəlin də burdadır, Azadə. Bax, inşallah, yəni sosial müavinətin də düzələcək. Bax, qaynatandan narazılığın yoxdur, qaynanan da söz verdi. İndi, bax, bir. İndi nə deyirsən, söz sənindir. Heç nə qaçmıram da. Qaçmayasın. Yox. İnşallah ki, bak evində otur, deyə daşıyır. Təranə xanım, eşidirsiniz məni? Təranə xanım, Təranə. İkinci balada olacaq. Təriş. Bəli. Eşidirsən əzizim. Mən əvvəla sənə təşəkkürümü bildirirəm. Məsələyə bu qədər peşəkar yanaşdığına görə minnətdaram sənə. Və mən çox arzuluyuram ki, biz məhz Azadəni Logos ailəsinə də təqdim eləyək. Qoy peşəkar psixologlar və psixoterapevtlər bu xanımla məşğul olsunlar. Və mən çox arzulayardım ki, o xanım bir daha evindən qaçmasın. Mən burada ailənin heç bir üzvünü qınaya bilmirəm. Çünki burada qınanılacaq bir tərəf yoxdur. Çünki vəziyyət elə bir vəziyyətdir ki, hər kəs göz qabağındadır və kənd icra nümayəndəsinə də təşəkkürümü bildirəm. Təbii ki, onu söylədi ki, bu Sosial Müdafiə Nazirliyinin məsələsidir ki, onlar özləri bundan məşğul olmalıdırlar. Mən Sosial Müdafiə Nazirliyi belə ailələri qeydiyyata götürməli və onlarla məşğul olmalıdır. Kənd icra nümayəndəliyinin də işidir ki, Sosial Müdafiə Nazirliyinə məhz belə ailələrin olduğu barəsində məlumat verilsin. Hər halda onlayn müraciətləri onlar edə bilməyəcəklər, onların imkanlarını, düşüncələrini və bu məhdudiyyətlərini biz çox gözəl bilirik. Amma yerli icra nümayəndəliyi bu ailələri ən azı nəzarətində və qeydiyyatında olmalıdır ki, bu kənddə belə bir ailə var, az təminatlı ailə var, 5-di, 10-di, 15-di, nə bilim, belə bir hamilə ailələr var, belə bir insanlar var. Bunlar hamısı kənd icra nümayəndəliyinin, ümumiyyətlə, rayon icra hakimiyyətinin məhz həmin məsələlərlə bağlı olan şöbəsində, idarəsində qeydiyyatda olmalıdır. Və onlar da müraciət eləmədilər. Çünki hər bir evdə internet yoxdur, hər bir evdə planşet yoxdur, hər bir evin internetlə, bu sosial müavinətlərlə bağlı bağlantı eləyib oradan onlayn olaraq bu müraciətlərini müraciət etmək qabiliyyətləri yoxdur. Ona görə də bunlarla yerində məşğul olmalıdırlar. Yəni, bunlar itib batmamalıdır ki, belə ailə münaqişəsinə kimi gəlsin çalsın və nəhayət gəlsin efirə çıxsın. Və bunların hamısı yerində həll olunmalıdır. Mən yenə də, gec də olsa təşəkkürümü bildirirəm ki, ən azı sonda da olsa bu məsələyə belə münasibət bildirildi.